Virus hepatiti həm də ona görə təhlükəlidir ki, yoluxucu xəstəliklər sırasındadır. Bu cür virusların növü çoxdur. Əksəriyyəti müalicə olunur, lakin həyatı son verə biləcək qədər təhlükəli hepatit virusları da var. Bu sözləri Səhiyyə televiziyası ilə Araz FM-in birgə layihəsi olan Sizin Doktor layihəsinin qonağı, hepatoloq tibb üzrə fəlsəfə doktoru Sevinç Salahova deyib. Doktor təhlükəli olan, uzun illər müalicəsi davam edən hepatit viruslarının adını da açıqlayıb. Virus mənşəli qaraciyəri zədələyən yoluxucu xəstəliklərdir. Bunlara virus A, B, C, D, E, F, C, yəni çoxdur, nadir rast gələn viruslar da var. Virus A hepatiti, yəni ki, kəskin olur, yəni orqanizmə daxil olur, kəskin iltihab yaradır və tam sağalaraq keçir, sarılıqla bürüzə verir və heç bir tədbir görmədən də keçə gedə bilir. Müvafiq bir yüngül çoxlu mayı içmək lazımdır, pastel rejimi verirsən, yəni keçib gedir və ömürlük immunitet yaradır orqanizmdə. Qaraciyər zərər yetirmir və biz elastimetriyadan danışdıq. Hepatit A-lıq xəstələri elastimetriya etdikdə ilk xəstəlik dövründə elastimetriya göstəriciləri çox yüksək olar. Bu da nəyə bağlıdır? Bilirubinin yüksək olması, qanda bilirubinin yüksək olduğu üçün elastimetriya göstəriciləri də çox yüksək göstərir. Amma xəstəlik gerilədikcə və xəstə sağaldıqca qaraciyər tam normal vəziyyətə dönür. Amma qaraciyərə zərər yetirən xəstəliklərdən, hepatitlərdən, virus hepatitlərdən söhbət gedir. B, C və D-dir. B hepatitdən başlayaq. B hepatiti adətən parenteral yolla keçir sağlam adama. Bu nə deməkdir? Qan vasitəsi ilə keçir və bədən mayesi ilə yoluxma baş verir. Qan vasitəsi ilə necə? Məsələn, qan köçürmə zamanı və ya qan əvəz edicilərdən istifadə zamanı köçürüləndə xəstələrə, cərrahi müdaxilələr zamanı, gözəllik salonlarında qeyri-steril alətlərdən istifadə olunan zamanı. Çox təəssüf ki, son zamanlar xəstələrdən soruşanda ki, son 6 ayda hansı manipulyasiyadan, hansı prosedurdan keçmişsiz, söylürlər ki, diş həkimində olmuşuq. Yəni, təəssüf ki, bizim stomatoloji kabinetlərimizdə sterilizasiya düzgün aparılmadığından xəstələrimiz hepatitlərə yoluxurlar. Sonra cinsi yolla keçmə ehtimalı yüksəkdir. Anadan yeni doğulmuş uşağa keçmə ehtimalı var. Yəni, ya da kontakt yolla keçə bilər. Məsələn, yara sahəsi əgər sağlam adamda hər hansı bir yara varsa və xəstə adamda da həmin o qan vasitəsi ilə həmin o yaraya kontakt varsa, o elə də keçmə ehtimalı var. Əslində, hepatit B kəskin və xroniki olur. İlk 6 ayda əgər bürüzə verirsə, bu kəskin hepatit baş verir. Nə ilə bürüzə verir? Yenə də sarılıqla, ürək bulanma, qusma, ola bilsin hərarət qalxsın. Yenə də pastel rejimi, çoxlu mayı qəbulu, müvafiq tədbirlər gördükdə sakitləşər proses keçər. Qeyd edək ki, hər il mayın 19-u hepatitlə beynəlxalq mübarizə günü qeyd edilir. Beynəlxalq mübarizə günü hepatit xəstəliyi olanların 200-dən çox assosiasiyasını birləşdirən hepatitlə mübarizə üzrə Beynəlxalq Alyansın təşkilatçılığı ilə yaradılıb.